Bir ay ərzində trade edərək balansımı $1-dan $5 qaldırdım. Yəqin sən o $5 ya 2 saat ofisdə oturub, ya da hansısa mərd saytında bir oyuna 5 əmsal yazıb qazanardın. Bəlkə də düşünürsən ki, $5 üçün bu qədər əziyyət çəkməyə, analiz etməyə, gecəni gündüzə qatmağa dəyməz. Elə sənin hələ də yerində saymağının, maliyyə azadlığına çata bilməməyinin əsas səbəbi budur. Kiçik rəqəmləri küçümsəmək və hər şeyə yuxarıdan aşağı baxmaq. Sən o $4 artımı görürsən, mən isə prosesi. Mən bir ayda sadəcə $5 qazanmadım. Mən o bir ayda yüzlərlə qrafiki analiz edərək trade'in dərinliklərini öyrəndim. Pulumu idarə etməyi, risk menecmentini beynimə həkk etdim. Ən əsası isə səbri və dözümlülüyü öyrəndim. Gəl indi başqa bucaqdan baxaq. Mən bir ayda kapitalımı 500% artırmışam. Bu o deməkdir ki, əlimdə $1000 olanda onu $5000 etməyə artıq hazıram. Çünki mən sistemi qurmuşam. Sən hələ də 1 manatdan nə çıxar ki deyib, cibindəki son qəpiyi də lazımsız yerlərə xərcləməyə davam edirsən. Sən əgər xırda pulları küçümsəməyib, boşa xərcləmədən hər hansısa bir yerə yatırım etmə vərdişi alsan, bir müddət sonra görəcəksən ki, pulun nə qədər böyüyür və sənin həm dar gündə istifadə etməyə, həm də gələcəkdə istədiyin xəyalları reallaşdırmağa pulun olacaq. Sənin problemin təkcə pulla deyil, sənin problemin xarakterindədir. Sən həyatda da beləsən. Yanında bahalı maşını, vəzifəsi, parlaq həyatı olan birini görəndə heyranlıqdan əl-ayağa düşürsən. Amma qarşında səndən daha aşağı statusda, daha kasıb birini görəndə onu insan yerinə belə qoymursan. İnsanları rəqəmlərə görə mühakimə etdiyin üçün o kiçik rəqəmlərin arxasındakı böyük əməyi də görə bilmirsən. Unutma, bugün o küçümsədiyin $5 sabah sənin xəyal belə edə bilməyəcəyin o böyük rəqəmlərin təməlidir. Sən hələ də bəxtin gətirər deyə gözləməyə davam et. Mən isə o $5 necə $500 edəcəyimi planlayıram. İndi qərar ver. Ya özün üçün gün ağlayacan, ya da həmişəki kimi sabahını Allah ümidinə yaşayacan.